Hər vaxtınız xeyir. 6-cı sinif riyaziyyat dərsliyindən növbəti video dərsimizə başlayırıq. Açırıq kitablarda səhifə 132-nin mövzumuzun adı üçbucağın qurulmasıdır. Üçbucağın qurulması mövzusunu biz əvvəllər də keçmişik 5-ci sinifdə. E, amma orada şərtlər başqa cür idi. İndi yada salacağam onlarda birinci o köhnə mövzular, yada salacağam sonra keçisəm yeni mövzuya. Yəni başqa şərtlər verdi, o şərtlər daxilində biz üçbucaq qururduq. Nə idi? Yada salıram. Ən birinci keçmişdik ki, Üçbucaqın üç, üç tərəfinin də uzunluğu verilsə, məsəl üçün deyirəm, deyiblər ki, bir tərəfi 3 santimetrdir. Mən qısa olaraq yada salacağam. Bir tərəfin uzunluğu 4 santimetrdir, bir tərəfin uzunluğu 5 santimetrdir. Lap dəqiq olsun belə, deyə belə deyirəm. Deyir ki, AB tərəfi 3 santimetrdir, məsəl üçün AC tərəfi 4 santimetrdir. BC tərəfi 5 santimetrdir. Belə bir ABC üçbucağı verildi. Diri qur bunu. Amma düzgün bundan olsun. Bax bu mövzunu keçmişdik. Yəni üç tərəfinə görə, üç tərəfin də ölçüsünü veribsə, üç tərəfləcə qururduq. Köhnə dərsdə ya da sala. Necə qururduq? Bunlardan hər hansı birini götürdürük, məsəl üçün 5 santimetrliyi. Bu tərəfi qurmaq üçün nə edirdik? Bizə lazım idi xətt keç, pərgar. Düzdürmü? simali qətqəşlə bir də hər hansı bir düz xətt çəkirdik, uzunluğu vacib deyil. Məsələn, bir ağ düz xətt çəkdim. Bu düz xəttdə olsun, məsəl üçün, L düz xətt. Fərqi yoxdur adı. Bir ağ düz xətt çəkdik. Burdan biz BC tərəfini qururuq. Hər hansı bir nöqtəni götürə bilib götürüb buna B deyirdik. Dedim buna B. Düzdürmü? Sonra BC 5 sm olmalıdı axı. 5 santimetr ölçürdük burdan xətt keçsən. Bura Cdirsə, 5 santimetrdən sonra buradsa, bura C-ni qoyurdum. Bu oldu BC. Bax 5 santimetr. Uyğun gəldi, uyğun gəldi. Burasını düz qurduq. Birinci tərəfi hər hansı birisini götürüb bucur rahat qururduq. Qurandan sonra Digər 3 santimetrlik və 4 santimetrlik tərəfləri qurmaq üçün əsas hissə budur. Çünki sən tutuzduram məsələn, əgər bu qayda əməl e, eləməsən, tutaq ki, sən ki mən 3-ü öz başımda belə çəkirəm. İndi bunları birləşdirəndə belki bu dörd gəlməyəcək, belki bu daha uzun gələcək. Sən nə bilirsən, bu, bu formada gedir. Bunun üçün nə edirdik? Bir tərəfi çəkdik rahat formada. 3-ü 3 üç santimetrlik tərəfi e, çəkmək istəyirəmsə AB-ni çəkmək istəyirəm. Düzdür? Yəni ki BA-nı belə deyim. BA AB BA eynidir. B nöqtəsini götürürəm. Bax bu B nöqtəsini Sonra pərgarımızı götürürdük, çirikli yani. Xatkeş üzərində 3 santimetr ölçürdük, qollarını 3 santimetr açırdıq, bax bunun uzunluğuna uyğun. Sonra mərkəz bu olmaqla həmin o 3 santimetrlik qollu açılmış pərgarla bir neçə hər hansı bir çevrə çəkirdik. İndi mən təxminən çəkirəm də. Belə bir çevrə çəkdik, bütün çəkməyə ehtiyac yoxdur, bir dənə qöpsə alındı bəsdir. Sonra bunu çəkdin, burada işin bitir. Sonra acı tərəfində tapmaq lazımdı. Ona görə bunun üçün də 4 santimetrlik pərgarın qolunu açırdın, geridən bu C tərəfindən nə enirdin? 4 santimetrlik pərqa ilə bir də çevrə çəkdim mərkəz C olmaqla. Başlaydıq o çevrəni çəkməyə. O çevrəni çəkəndə bir qövsü belə bir qövsü oldu belə bir qövsü oldu. Belə çəkməyə ehtiyac yoxdur. Sonra baxırdım bu ikilərin kəsişmə nöqtəsi haradır? Bax, BC-nin yarım təpəmiş nöqtəsi. Bax, həmin o bu ikilərin kəsişmə nöqtəsi olur da A nöqtəsi. Vesalam, sən so, həmin o A nöqtəsini BC-nin təpə nöqtələri ilə birləşdirib, axtardığın ABC bucağını, e, üçbucağını tapmış oldun. ABC. Ha, birbaşa da BC 10.5 sm-dir. Bunu çünki özünüz çəkmişdik. AB avtomatik 3 sm olacaq. Bura niyə? Çünki burada pərganı qoyun 3 sm açıb çevrə çəkmişdik axı. Bu da həmin çevrənin radiusu olarsa, deməli radius hərfi 3 sm olmalıdır. Çünki radius 3 sm-dan çevrə çəkmisən. Bu da onun radiusuna düşür. B mərkəzi, bu da çevrəni, bu çevrəni birləşdirən bir şey olduğu üçün düz xətt parçası olduğu üçün deməli bu 3 də avtomatik Burada e mərkəzi C olan 4 santimetrlik çevrə çəkmişdin, radiusu 4 santimetr olan. Budur onun radiusudur, baxan kimi görsən, deməli bu da, da 4 santimetrdir. Deməli bu həmin düzbucaqlı ABC üçbucağının 5 3 4 tərəfləri oldu və şərtimiz tam ödənildi. Mövzunun izahını vermiş e, oldu hələlik köhnə mövzudur, amma bu əslində izahları var, öyrənmişik, tapşırıqlar həlləmişik. Mən yəni də salmaq üçün bir-bir hamısını ətraflı deyə salaram. Bir, bir bunu öyrənmişdik, hələ tam təzə mövzumuza gəlməmişik. Məsləhətəm hər şey yadınıza düşsün. Bu 1 bunu öyrənmişdik. Bir də öyrənmişdik ki <coughs> bizə iki tərəf. Bax burada üç tərəfin üçündə uzunluq vermişdi. Bizə hər hansı iki tərəf, daha AB BC yazmayacağam. E, rahat olsun deyə bizə qoy yazım lap. E, bizə iki tərəf və onlar arasında qalan bir bucaq verilirdi. Bax bu şərt üçündə ölçü verəndə necə hər hansı bir zəvruldu, bunu öyrəndik. Öyrənmişdik daha doğrusu. Yada saldıq, təkrar alacağıq. Bir də de demişlər ki, bizə iki tərəf verilib. Məsəl üçün A B tərəfi A C tərəfi və bunlar arasında qalan bucaq, yəni ki, bucaq A. Bu üç dənə şərt veribsə, məsəl üçün deyir ki, AB tərəfi 3 sm-dir, AC tərəfi, məsəl üçün deyirəm bunlara 4 sm-dir, bucaq A-da 90 dərəcədir. Belə bir şey verib, bizə deyir ki, ABC üçbucağını düzəltkinə. Bunun üçün nə edirdik? Yəni də bu tərəflərdən hər hansı birisini, istə AB-ni, istə AC-ni fərqi yoxdur, çəkəcək, gələr AC-ni çəkək 4 sm-li. Götürürdüz yəni də xətkəşlə Bir düz xətt çəkirdik, burda hər hansı A nöqtəsini keçirdik. Sonra AC 4 sm olmalı idi. Ona görə 4 sm ölçüb 4 sm-dən sonra C nöqtəsini qoyduq. Bu oldu AC, yəni uzunluğu 4 sm. Burası hazırdır. İndi ikinci tərəfə tulladım keçməlidik birbaşa, çünki 3 sm çəkməliyəm, yəni bildim, amma necə gedim? Belə gedim, belə 3 sm gedim, belə gedim, bilmirəm axı mən hələ. Bunun üçün Bir tərəfi çəkəndən sonra hər hansı bir tərəfi gəldim keçirdim bucağa. Bucaq A 90 dərəcə olmalıdı. Ona görə gəlirdim bu bucaq A-dan transpoziteri qoydum, 90 dərəcəlik bir daxil də çəkirdim, bucaq yaradırdım. Çəkdik məsələn hər hansı bir şua belə çəkdim. Bu da olsun AL şuası tutaq ki. AL şuası hər hansı bir şuala çəkdim. Çəkəndən sonra gəlib orada AB parçasını həmin 3 santimetrə ayırırdım. Birdim hə burdan bura kimi 3 santimetr olmalıdı. Deməli, 3 santimetrdən sonra bunu düz bir nöqtə qoyanda dedim, deməli bu B-dir. Çünki AB 3 santimetrdir. Deməli A-nı tapdım, B-ni tapdım, üçünü tapdım. Qaldı sonra bunların təpə nöqtələrini birləşdirmək. Biz san, ucu nöqtələri birləşdirirsən, həmin ABC üçbucağı yanırdı. Doğrudan da bax, AC 4 santimetr özün ölçmüşsən, AB-ni 3 santimetr ölçsən, bayaq transportla ölçüb sən görsən, burada 90 dərəcədir. Həmişə uyğun gəlir. Avtomatik bunlar belədirsə, BC tərəfi b olmalıdır. Və sən BC-ni də ölçüb tapa bilirsən ki, nəcə dəqiq soruşubsa. Yoxsa düz qurdusa qurduq. Bu da ikinci. Deməli ya da salağam, birinci öyrənmişik üç tərəfli üçündə ölçüsü verilsə necə qurulacaq. İkinci öyrənmişdik ki, iki tərəfi və onlar arasında bax iki dənə tərəf bu tərəf və bu tərəf verilib və onların arasında qalan bu bucaq verilib. İki tərəfə onlar arasında qalan bucaq verilibsə üçbucaq necə qurulur? Onu da öyrənmişdik. Geldik indi yeni mövzumuza. İndi bu səhifəni təzədən açım ki, fikrimiz tam diqqətlə burada olsun, səhifə təmiz olsun. Görək bugünkü mövzuda üçbucaq qurulmaq üçün hansı şərtlər veriləndə necə qurmaq olar? Nəyi öyrədirlər bizə? Hələ keçirəm kitaba. Bu dəfə bəyə deyir: "Tərəfinə və ona bitişik bucaqlarına görə üçbucağın qurulması." Hələm qurmuram, hələ hər hansı bir üçbucaq çəkib başlamaq istəyənə görə nə demək istəyir. Yəni bir dənə üçbucaq var, bilmirəm hansı üçbucaqdır. Onlarda hər üçbucağın tərəfinə hər hansı birisini verib. Məsələn bunu. Bilmirəm mən hələ bunu. Prosto başa düşüləcəyi göstərəm. Mənim mənim mən, üç bu üçbucaq bu formadadır ya yox. Bir tərəfi verib və ona bitişik iki bucaq. Bunda bitişik, bir dənə bucaq budur, bax bu bucaq. Bax bu bucağı verib. Bir də buna bitişik həmin tərəfin ikinci bucağı da budur. Yəni bax belə bir şeydir. Am biz bunu hələ bilmirik də formuladır. Yəni bu sözün mənasını başa düşəsiz deyə üç bucaq çəkib onu göstərdim sizə. Yəni ki, tərəf verilib, hər hansı bir tərəf və ona bu tutuş e, bitib-butuşuq deyirəm. Bitişik bucaqlar verilib. Gəlsə. Elə bir şey var, deyək yəni ki, bir tərəf və iki bucaq veriləndə üç bucaq necə qurulacaq? Onu öyrəyək. Va birinci dəfə üç tərəf verilmişdi uzunluğu. İkinci dəfə iki tərəflə bir bucaq verilmişdi. İndi isə bir tərəf. Üç tərəf idi, iki tərəf idi, indi bir tərəfə düşdü. Bir tərəf sadəcə olur iki dənə də bucaq verilib bizə. Başladıq. E, yəni ki bizə hər hansı bir AB tərəfi verilib, AB tərəfi verilib. Belə deyim, ən neçə santimetrlə fərqi yoxdur da, mən qaydasını deyirəm sizə. Sonra onda bir tişik bucaq A var və bucaq B var. Bunların nəcisə dərəcə olduğunu verilib bizə. Deyir ki, üçbucağı qurmaq üçün nə edinsiz? AB neçə santimetr veribsə, həmişə şey kimi bir dənə şüa çəkirsiz. Çəkəndəz burada bir dənə A nöqtəsi götürürsüz. AB neçə santimetr deyibsə, o qədər santimetr ölçəndən sonra nöqtəni qoyub buranı B eləyirsiz. Bu oldu bizim AB parçamız, AB tərəfi hazır. Bucaq A üçün gəlsən A nöqtəsində transpozitörü qoyursan, bucaq A 80 hər necə verilib tutaq ki, belə bir bucaqdır. Bir dənə şua çəkdim. Bucaq B neçə dərəcə olmalı idi? A B-də də e, həmin bucağı 80, amma üzü bu tərəfə çəkmisiniz. Ha, məsələn 40 dərəcədirsə belə yox ha. Əks tərəfdən 80. Yəni ki, transpozitördə bir üstdə bir 40 dərəcə belə də göstərir, belə də göstərir. Yəni saat əqrəbi istiqamətində və ya saat əqrəbinin əksinə. Deməli, bucaq B-nin 80 dərəcə verib onu da çəkdim və sağlamışın hazırdır. Bunların kəsişmə nöqtəsi bu bucaqlar çəkildikdən sonra, bunların kəsişmə nöqtəsi olacaq sənin C nöqtənin. Yəni ki, ABC bu arıcılığı buradan da oxuyuram. D düz xətti çəkilir və onun üzərində A nöqtəsi seçilir. Bax, D düz xətti çəkilib, onun üzərində A nöqtəsi seçiliblər. Sonra ikinci addımda pərgarın köməyi ilə D düz xətti üzərində AB-yə bərabər parça ayrılır. Yəni pərgarda AB neçə santimetr veribsə, gedib transporterdə ölçüb, qollarını ocrasıb So bir qolmun ucunu bura qoydum, bir qol gəldi düşdü ta ki bura. Bax AB parçası ayrıldı. Həmin bu AB parçası. So deyir ki, transport çünki köməyi ilə bucaq A qurulur. Bax bucaq A-nı qurdular və AM şüası çəkilir. Bir də şüası çəkirik. Uzunluğu nə qədər olar olsun, fərqi yoxdur. Buna olsun biz kəsişmə nöqtəsində baxacağıq. So transport çünki köməyi ilə bucaq B qurulur. Bax burada bucaq B qurulur. Bax bu A çəkilmişdi. AM şüası çəkilmişdi, AB tərəfi çəkilmişdi. Bu tərəfdə bucaq B quruldu və BK şüası çəkildi iki və bK şüası çəkilir. AM və bK şüalan kəsişmə nöqtəsi C ilə işarə edilir. Bax, burada kəsişmələ bu oldu C. Versəm ağlan bucaq ABC axtarılan üçbucaq. Artıq mövzumuz köhnə mövzudur. Təkrarladığımız yeni mövzumuzdur. Öyrəndiyik, tapşırıqlar üzrə tətbiqinizdə daha da mükəmməl şəkildə öyrənəcəksiniz. Vaxt itirmədən keçərəm birinci tapşırığa. İndi mən burada xətt keçidlər zətdən istifadə edib bilmirəm, dəyiq ölçülər vermirəm, dəyiq bucaqlar çəkə bilmirəm, özümdən çəkirəm, amma tam gedişatını ətraflı başa salacağam. Başlayıram. Birinci tapşırıqda deyir ki, AB 3 santimetrdir, qeyd eləyim burada da. Yazıb ki mənə AB = 3 santimetr. Bucaq A-n, bucaq B bir-birinə bərabərdir, B-nə ha B bərabərdir və 60 dərəcə. Yəni ikisi də 60 dərəcədir. V verilmişdir. Üçbucağ ABC-ni qurun və bucaq C-ni təyin edin. Alınmış üçbucağın növünü müəyyənləşdiririk. Hələ biz bu üçbucağı quraqsa, o suallara baxarıq. Deməli, bir tərəf verilib, daha uzatmıram. 3 santimetrlik bir parça çəkdik və ya bir dənə düz xətt çəkdik, düz, düzgün qaydına gedirik. Hər hansı bir el düz xətti çəkdik, fərqi yox, nə isə buna deyə bilərsən də, ad verə bilərsən hər hansı bir balaca hərfinə. Düz xətt çəkdik. İndi AB tərəfini çəkməliyəm də 3 3 santimetr. Burda hər hansı bir yerdə, üdəns yerdə A nöqtəsini götürdüm. 3 santimetr olmalıdır. Deməli 3 santimetr ölçəndən sonra pərgərlə və ya xətt keçilən fərqi yoxdur. Burda B-ni yazdım. Bu oldu sənin AB parçan, hansı ki 3 santimetr olmalıdır. Mən ölçmürəm də, indi özümləndirəm beləki 3 sm dəylıq. Çəkdim. Çəkəndən sonra bucaq A və bucaq B 60 dərəcədir. 60 dərəcəlik bir dənə bucaq A çəkdim, düzdünmü? Bucaq A 60 dərəcə. Ölçdüm, transpozla çəkdim. Sonra bucaq B-dən də 60 dərəcəlik çəkdim, bir bucaq şu hal çəkdim, həmin o bucaq üçün 60 dərəcə də axı Çek, ikisidə. Çəkdim. Çəkəndən sonra, çəkəndən sonra Bunların kəsişmə nöqtəsi olacaq C nöqtəsi. Budur oldu bizim ABC üçbucağımız. Bax bu. A ABC bax bu üçbucaq. Nə salam. İndi sual nə idi? Qurundu, qurduq. Bucaq C-ni təyin edin. Bucaq Z-nə əslində təyin etməyə çətin bir şeydir. Transport ilə də ölçə bilərsiz ki, nə sədəci alandır. Amma normaldır biz üç bucaq bucaqlar zəmin 180 olmalı. Düzdür? Mən artıq baxdım düzgün çəkməmişəm. Transvorsiyayla yoxdur yərimdə. Amma bilirəm bura artıq nə sədəci olacaq. Çünki üçü bir yerdə bu bucaq, bu bucaq, bu bucaq üçünü toplayanda 180 eləyirsə, bu ikisi 120-dir. 60-60. 180-dan 120-ni çıxanda da olacaq 60 dərəcə. Demək üçü də 60 dərəcədir. Ölçəndə görəcəksiz, əgər düz qurmusunuzsa. Üçü də 60 dərəcədirsə avtomatikdir amma bunlar nədir? Bu bərabər tərəfli üçbucaqdır. Çünki təkçi bərabər tərəfli üçbucağın daxili bucaqları üçdə bir-birinə bərabər olurdu. Çünki o həm üç nə tərəfi bir-birinə bərabər olur, həm daxili bucaqları bir-birinə bərabər olur və üçnə 60 dərəcə olur, cəmi də 180 dərəcəni verir. Versəm, deməli bərabər tərəfli üçbucaqsa, bütün tərəflər 3 sm-dir. Burada, burada, burada 3 sm-dir. Vədir bucaq cəmini təyin edin. Artıq məlumdur ki, bucaq cə 60 dərəcədir. Siz ölçüb də baxa bilərsiniz, oldu 60 dərəcə. Bir də dedik ki, 60 üçbucağın növünü müəyyən edin. Dedik də, bərabər tərəfli üçbucaq, bərabər tərəfli üçbucaq. Nə isə birinci tapşırığı həm şəklinə çəkdik, həm də bütün suallarına ətraflı şəkildə cavab verdik. Lütfən təmizliyim keçək ikinci tapşırığa. İkinci tapşırıq MNK üçbucağında bucaq M bərabərdir bucaq K bərabərdir 45 dərəcə. Və MK bərabərdir 4 santimetrdir. Bu üçbucağı qurun və onun növünü müəyyən edin. Birinci üçbucağı quraq. MK tərəfini çəkirəm, birinci hər hansı bir düz xətt çəkirəm, olsun bu dəfə düz xəttin adı B düz xəttdir, baş hərflə yazırıq. Ə təraz bir düz xətt çəkdim. MK üçün burdan hər hansı bir nöqtəni götürüb buna M dedim. 4 santimetrlik parça ayırıram. 4 santimetr gəldikdən sonra M-nə. Bura kadran bu oldu mənim MK parçam 4 santimetr. Düzdümü? Sonra bucaq M-nə, bucaq K 45 dərəcəlik bizə. X də bir-birinə bərabərdir. M-dən bir də 45 dərəcəlik bucaq çəkirsüz. Şua səkirsiniz. Yəni, e, transportla 45 dərəcə təhrir edəndən sonra K-dan da 45 dərəcəni təyin edəndən sonra transportla bir də nə şua səkirsiniz. Bu da olsun məsəl üçün M ə n şüası bu olsun, m p şüası, düzdümü? İndi buna n deməyib də de. bu olsun m e, m buna p demişdim. Bu olsun m əgim e, ağlıma e, z gəld hə. m z şüası. Fərq yoxdur, burada hərflə nə istəsə yaza bilərsən. Bu şüalları çəkdirs, buna vacib deyil. Bunların kəsişmə nöqtəsi olacaq bizim. Bax m n k üçbucaqını demişdi. m var idi, k var idi. Deməli bu olacaq n. Axtardığımız təpə nöqtəsi budur n və sum MNK üçbucağımız hazır oldu. Düz daha düzgün ölçülərlə, transportla ölçülmüş çəkdirsiz. Çəkəndəsa amma 100 məsələ 100% əminliklə e, deyirəm ki, belədir. Hansı bucaq alınsa, onu əslində çəkməmişik, təyin edə bilərik. Amma çəkin o cürdə baxın, indi doğru düz gəlirmi? İndi mən çəkməmiş, yəni düzgün ölçülərlə çəkməmiş. Mən sizə deyirəm ki, burada sualların cavabını verə bilərəm. Çünki mənə deyib ki, bu üçbucağı qurun və onun növlərini təyin edin. Bax, Baya, gəldim baxaq ki, məntiqlə düşündüm. Heç müəllim transporter yoxdur, amma siz ölçün transportla. Bura 45 derecedir, bura 45 derecedir deyiblər də de. mənə. Düzdür mü? Düzdür. 45 45 90 amma üç bucağın daxili bucaqlarının cəmi, yəni bu üç bucağı toplayanda 180 etməlidir. 45 45 90, deməli burada 90 olmalı idi ki, topluyanda 180 olsun. Yəni ümumi 180-dan bu 90-ı çıxanda bu 90 alınır. Mən şifahi bu cür təyin elədim. Bir amansız ölçəndə yeni alınan bucaq 90 dərəcə olmalı idi. Əgər eləki yəni düz bucaq olmalı idi, deməli üç bucağın bucaqlarından biri düz bucaqlısa, bu nədir? Düz bucaqlı üçbucaqdır. Və sən demişdin ki, onun növünü məyən bu düz bucaqlı üçbucaqdır. Hətta düzbucağ üstbucağın daha özəldir. Yəni nədir? Çünki bir tərəfə bitişik bucaqlar bir-birinə bərabərdirsə, deməli bu tərəflə bu tərəf bir-birinə bərabərdir. Yəni ki, bərabər yanlıdır, iki tərəf bərabərdir. Bunun növü olacaq bərabəryanlı düzbucaqlı üçbucaq, bərabəryanlı düzbucaqlı üçbucaq. Assalam. 2-ci tapşırıqda da işimiz bitdi. Növbəni təmizləyim. Keçək 3-cü tapşırığa. Məndə bərabər yanlı düzbucaqlı üçbucaq üç hissəsi var, ha? Süz üçbucaq qurandan sonra digər bucağın düzbucaqlı olduğunu hal şəklində transportla təyin edə bilərsiz. Oradan düzbucaqlı olduğunu gördüz. Sonra o 2 dənə dediyim tərəfləri də ölçün, gözlə süz kimi ölçülər bir-birinə bərabərdir. Düzsənə doğru da bərabər yanlıdır. Üçüncü tərəfi bərabər deyil. Üçü də bərabər olsaydı bərabər tərəfli üçbucaq olardı. Amma o zaman düzbucaqlı üçbucaq olmazdı. Çünki bərabər tərəfli düzbucaqlı üçbucaq ola bilməz. Çünki bərabər tərəfli üçbucağın bucaqlarımsa 60 60 60 olur. Bayaq də yadda saldıq onu. Yəni 90 yoxdur orada, o düzbucaqlı ola bilməz. Keçdik 3-cü tapşırığa. Dey, qələmanı. Aha. 3-cü tapşırıq. Bu dəfə deyib bucaq A 90 dərəcədir. Yazıram bura. Bucaq A bərabərdir 90 dərəcə. Bucaq C 30 dərəcədir və AC bərabərdir 2,8 sm olarsa ABC üçbucağını qurun. Görsünüz, bu hindiki dərsimizə aid deyil. Osa indikinə aidd idi, o indikinə aidd idi da, indikinə aidd idi. Aşağıdakilər ona aidd idi desən. Hə, deməli bir tərəf verib gəldim onda bitişik 2 dənə bucaq verdim. Yenidə eyni qaydayla bunu elə deyibdi ki, bunu quranda AC tərəfini qurursan, bir dənə düz xətt çəkdin, A nöqtəsini götürdün. 2.38 sm, yəni 28 mm ölçəndən sonra buna deyən ki, bu da oldu C, AC tərəfidir bu. Bucaq A 90 dərəcə, bunu şüahidim ki, 90 dərəcə düz bucaqdır, belə olacaq. Bir dənə şüah çəkdim. Bucaqcı 30 dərəcə, burda da bir dənə 30 dərəcəli e, şüa çəkdim. Bunların kəsişmə nöqtəsi nə olacaq? B. Çünki mən ABC üçbucağı düzəldirəm. A var, C var, onsuz da B yox idi. Bu olacaq B. B təpə nöqtəsi. Özsam ABC üçbucağım hazırdır. Bu 90, bu 30, bu da ki, soruşmuyum bizə, bu da 60 olacaq. Çünki 90 + 30 gəldi 120, üstündə 60 gəldi 180 olur. Amma burada deyim bir ölçüsal. Düyümüşdür qur-qurduq. O da olacaq təxminən bu formulada. 3-cü tapşırıqda işimiz bitdi. Rəffəni təmizləyirəm. Keçək 4-cü tapşırığa. Bir də bunu silim. Bu silimlədir. Ha, pozanı böydüm. <hülüyor> hə, keçdik 4-cü tapşırığa. Üçbucaqları qurun. İki tərəf və onlar arasında qalan bucağa görə üçbucağın qurulması alqoritmini yada salın. Bayaq biz yada salmışıq onun üzərində. İndi bizim mövzumuz əslində bir tərəf və 2 dənə bucaq verilirdi. Ona bir dişik. İndi burada deyir ki, iki tərəf və onlar arasında qalan bucağı görə də üçbucaq qururduğa, mən yada saldım. Deyir ki, onları da yada salın. O cür tapşıqlar da var çünki arasında. Məsəl üçün A bəndində bizə deyib ki, BC 5 santimetrdir. BC = 5 santimetr. AB 7 santimetr, iki tərəfin uzunluğunu verir bu dəfə bizə və onların arasında qalan bucaq. Bucaq B = 70 dərəcəyə. Nə eləyirik? Hər hansı bir tərəf götürdük, düz xətt çəkdik. E, burdan B nöqtəsini ayırdım. BC düzəldəyəm baxın. 5 sm ölçdüm, burdan C nöqtəsini ayırdım. Bu oldu mənim BC tərəfim. Sonra nə eləyirik? Bunlarda bir tərəf çəkəndən sonra keçirdin birbaşa bucağa. Burdan B-ni götürüb transpositor bura qoyub 70 dərəcə ölçürdün, təxminən məsəl üçün belə bir şey çıxdı. Şu aç çəkdin, düzdümü? Sonra Burda bax BC tərəfi 18 sm-dir, sənə AB lazımdır. Yəni ki, BA, AB, BA fərqi yoxdur. Gəl məən A nöqtəsini axdaran bu şüa üzərində 7 sm olmalıdı. Ölçüsən B-dən bura kimi və ya tıran, daha uzadmadan da pərgərlə qollarını 7 sm açdın, qoydun, birisini bura, görəndə 7 sm-də gəldin. Məsələn, düşdü bura. Deməli AB tərəfi də budur. AB. Görsən, bu məndə təpə nöqtələri birləşdirilir. Budu oldu bizim ABC üçbucağımız. Yəni burda 7 sm alıb maldı. AB 7-dir çünki BC 5 burda 5 alınmalı idi. Aralarında qalan B bucağı, bax bu B bucağı da 70 dərəcə olmalı idi. Hamsi düzbə düz alındı. A bəndindən işimiz bitdi. Lövhəni təmizləyirəm. Keçək 4-cü tapşırığın B bəndinə. B bəndi. Bucaq B 40 dərəcə. Bucaq B = 40 dərəcə. BC 6 sm, BC = 6 sm. BA 2 santimetr. BA = 2 santimetr. Yenə də iki bu üçbucağı qurğum. Görürəm iki tərəf verilib. Bunlardan hər hansı birisini götürdüm. Məsələn 6 santimetr BC-ni qurdum, düz xətt çəkdim, B nöqtəsini götürdüm, test edirəm. 6 santimetr ölçdüm, pərqənanla falan peşməkan C-ni qoydum bura. Bu oldu BC 6 santimetr. Sonra keçirəm birbaşa bucağa, 40 dərəcə. 40 dərəcəsini ölçdüm, 40 dərəcə tutaq verib şüa getdi. Amma indi bu nədir? BC təxmin etmişəm. Bu BA 2 sm olmalıdır. Deməli B-dən A-ya də gedəndə olacaq 2 sm. 2 sm ölçsən tutaq ki, gəlir çıxır bura, məsələn edirəm. Bu da oldu sənə BA. Deməli BAC, deməli bunlar bir-birini birləşdirsən, mənim ABC üçbucağım və ya BAC və ya CBA fərqi yoxdur. Üçbucağım düzələcək. Gəlsən, bu da hazır. Bu arçılıqla daha düzgün ölçülərlə ölçüb ölçü elə isüstə sürsən, indi mənim də transporser, xətt keç, bərqar yoxdur. Bunu və paint proqramında tətbiq edə bilmirəm. Keçdik C bəndinə. Burda bu da artıq bir tərəfə iki bucaq verilib. Deyir ki, MK əsl mövzumuza aiddir. Yəni bu günlər bunu keçəcəyik. MK bərabərdir 3.5 sm və bucaq M bərabərdir 65 dərəcə, bucaq K bərabərdir 35 dərəcə. Nə edirəm? Birinci tərəfi çəkirəm təbii ki, düz xətt çəkdim. M nöqtəsini götürdüm, MK tərəfinə çəkirəm də. Fərgarın qollarını 3.5 sm açdım, gördüm K bura düşdü. K-nı da qeyd etdim. MK tərəfim alındı 3.5 sm. Sonra götürdüm transporsiyadan 65 dərəcəlik bir bucaq çəkdim, yəni ki şualını çəkdim. Sonra K nöqtəsində də transporseri qoydum və 35 dərəcəlik bir bucaq çəkdik. Pis getdi. Axır ah, belə bir şey. Mumanın kəsişmə nöqtəsi olacaq bizim. Nə üç bucaq axtardıq? MK NK Hə üçbucağın təpə nöqtəsini deməyib də bizə. NK hə, bu da olsun L də, tədbir mə. MLK üçbucağı məsəl üçün çörüşdürsən, həmin üçbucağı qurduq. Bunla da işimiz, eee, bitdi. Keçdik C bəndinə. Çox yer verdim desən, sildiklərimdən birisi qaldı. <laughs> Keçdik 4-cü tapşırığın C bəndi. C bəndə də bucaq P-ni verib bizə 140 dərəcə, bucaq N N-i verib bizə 10 dərəcə, bir dənə tərəf verib PN = 4,5 sm. Birbaşa tərəfi çəkirəm, düz xətt çəkəndən sonra P nöqtəsi götürdüm. Fərqarla 4,3 sm qollarını açdım. PN bu parçanı ayırdım. Yəni bu mənim PN tərəfimdir. Sonra keçirəm P nöqtəsində bucaq 140 dərəcə ayıram. 140 dərəcəlik bucaq olacaq təxminən belə bir şey olacaq. Va bu yüze keçirək. Daha başqa belə kor bucaq yaranır. Yüz 140 daxil. Sonra e, bir dənə şüa çəkdim P-dən. Bucaq N necə deyib? 140 dərəcə. 10 dərəcə. Dərə. Bu da belə iti bir bucaq alınmalıdır. Va belə bir şey təxmini çəkdim. Yüz va. Çünki va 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 bu gün yüz iti bucaq alınandır. Hə. Versan bu mara keçmə nöqtəsi də olacaq hər hansı bir nöqtə. Məsələn elə M deyim. Bu da oldu bizim axtardığımız üç bucaq. Onu da qurduq. Deməli, 4-cü tapşırığın işimiz bitdi. Keçirik bu səhifənin sonuncu tapşırığına, 5-ci tapşırığa. Tərəfləri və bucaqları verilmiş üçbucaqları qurun. Yenə yəni də eyni şeydir, A bəndidir. Deyir, bucaq A 120 dərəcədir, bucaq B 30 dərəcədir, AB 4 santimetrdir. Birbaşa birinci AB tərəfini çəkirsiz, ondan sonra bir dənə düz xətt çəkdirsiz. A nöqtəsini götürdük. O nöqtədə perqament qollarını bu qədər 4 sm açıb B nöqtəsində tapdınız ki, deməli burada olmalıdı. AB 4 sm-lik parçasını ayırdıq. Bucaq A 120 dərəcə olmalıdı. Deməli belə bir kör bucaq alınacaq. Bir dənə şua çəkdim. Bucaq A-nı, bax belə. Bucaq B 30 dərəcə olmalıdı. Deməli bunu da belə çəkdim, bir dənə şua. Və bunların kəsişmə nöqtəsinə də bu şuaların C desəm, bu olar bizim ABC üçbucağımız. A bəndində işimiz bitti, ləfənsirəm. Demə hər dəfə eyni şeyi edirəm, sadəcə o edirəm ki, beyninizə tam həkk olsun. B bəndi. Bucaq M deyiblər bizə 135 dərəcədir. MK bir tərəfində veriblər bizə 3 sm-dir. MN də veriblər bizə 4 sm-dir. Bu nədir? İki tərəf və onlar arasında qalan bucaq. Mən idim bu tərəflərdə hər hansı birisini götürdüm. Məsələn, M nöqtəsini çəkdim. Bir dənə düz xətt çəkdim, M nöqtəsini götürdüm. Pərgərlə qollarını 4 sm açıb N nöqtəsində burada götürdüm. Bu oldu mənim MN tərəfim. Bu hazır. Bir tərəfə gedəndən sonra geridə bir başı bucaq var. 135 dərəcəni ölçüb bir dənə şüa çəkirdik, çəkdim. Məsələn, 135 dərəcə belə bir kör bucaq almalıdır. Siz transportla ölçüb düzgün çəkirsiz. Deməli, bu 135 dərəcədən çəkdim. Amma bu MN tərəfə MN-ni çəkmişik davuz bu MK tərəfə olmalı idi. MN-ni çəkmişik. Deməli MN budursa, M-nə bucağından da MK bucağı da avtomatik. MK 3 sm isə pərganın qollarını 3 sm arasını məsələni tərtib etdim ki, K də bura düşür. Budur oldu MK tərəfi. Deməli MNK 3 dərəcə bu nöqtəsini təyin etmişəm. Bunlar birləşib, deməli bunlar da birləşməlidir ki, mənim axtardığım üçbucaq alınsın. Bax, axtardığım üçbucaq budur. Və salam. Bəbərlə ilə işimiz bitdi. Lütfən təmizləyim keçək bu səhifənin sonuncu tapşırığının sonuncu bəndinə, yəni C bəndinə. Bu dəfə deyirik ki, bizə PK = 6 sm, bucaq P = 45 dərəcəyə, bucaq K = 90 dərəcə vəsam. Yəni bir tərəf verib, bunun üçün bir dənə düz xətt çəkdim. PK tərəfi üçün P nöqtəsini götürdüm hər hansı bir yerdə onun fərqi yoxdur amma sonra bu nöqtədən başlayaraq pərgan qollarını 6 sm açdım və K nöqtəsini yenə təyin etdim. Bu oldu mənim PK tərəfim, yəni 6 sm-lik tərəf. Sonra keçdim, bucaq P 45 dərəcə olmalı idi. Çəkdim 45 dərəcəlik bir bucaq transportla daha düzgün formada təbii ki, şurasını çəkdim. Bucaq K 90 dərəcə olmalı idi. Bunu avtomatik bilirik, 90 dərəcə düz bucaqdır. Deməli, dübbə düz keçəcək şuan. Bunu da çəkdim. Və bunları çəkəndən sonra bu da hər hansı bir nöqtəsi daxiləm. Mən, mənim üçbucağım artıq alındı. Bax, həmin bu üçbucaq. Bax, bu. PK bu adını vermə bilərmələr mənə, bu da olsun P, K, M də məsələn. PKM üçbucaq və ya MPK üçbucağı fərq yoxdur. Deməli, bu üçbucağımız da hazır. Bu mövzunu mənə gəldik ki, artıq su kimi başa düşdünüz. Çünki hər dəfə eyni addımı təkrar edə. Ya bu mövzuda qeyri-adi, fərqli bir şey verilə bilməz. Üç sürüzə üç bucaq qurmaq üçün şərtlər verilə bilər. Hamsında qərişatı eynidir. Yəni üç tərəf verəndə necə ediriksə, başa salmışam dərsin əvvəlində də, onun əvvəlki mövzularda bunu keçmişdik, təkrar edim başa salmışam. Yəni ölçülər nə verir, verilsin, eyni cür seçsəniz, yəni proqram ölçülər dəyişəcək. Yəni gedişat alqoritm eynidir. Yəni ki eyni gedişatla. 1. Süzə üç tərəfini verə bilər, bayaq dedim kimi. 2-ci halda sizə iki tərəf və onlar arasında qalan bucağı verə bilər. 3-cü halda isə bir tərəf və ona bitişik 2 bucaq verə bilərlər və s. Hər üçündə də alqoritm dəyişməz olaraq qalır. Sadəcə olar ki, sənə başqa-başqa suallarda başqa ölçülər, başqa bucaqlar verə bilər. Amma sənin iş görmə ardıcıllığın eynidir. Yəni bu qədər asan mövzudur. Burada ə e, belə deyim ki, bunun çətinləri də var. Belə bir şey yoxdur. Nəcis nə ola bilər ki? Gedişat endir. Uzaqbaşı ölçünü böyük verə bilər, kiçik verə bilər və s. Xətt kəşəndə, pergerəndə o da problem deyil. Deyincə 20 sm, 28 sm, 3dirik, 38 sm. Ölçümələri düzgün apar, bu qədər sadə. Bu video dəstəyi bu qədər. Növbəti video dəstəklə görüşərik. Dikkətə görə. Çox sağ olun. Sağ olun.